Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 7 Simreyzə Təsdiq kitabından səhifə 161-də olan çalışmaların izahlarını paylaşacağım. Mövzumuz xətti funksiya və onun qrafiki idi. Deməli, birinci çalışmada deyir ki, şifahi eləyin deyir. Aha, deyir, aşağıdakı düsturlarda verilmiş funksiyalardan hansılar xətti funksiyadır? Nə üçün? Hər bir xətti funksiyada K və B-ni təyin edin. Deməli, A bəndində xətti funksiyamız verilib, y bərabərdir, mənfi x çıx 2. Baxın, uşaqlar, bu xətti funksiyadır. Gəlin, xətti funksiyanın düsturunu yadımıza salaq. Y bərabərdir, kx plus 5 şəklində verilən funksiyaya xətti funksiya deyilirdi. Deməli, uşaqlar, x-in qarşısında duran k sərbəst xətt burada isə, bu isə b-dir. İndi baxaq funksiyamızda. K neçədir? X-in qarşısında nə durub? Mənfi, heç nə yazılmıyorsa bu 1 deməkdir. Yəni, mənfi 1-dir. K eləyir, mənfi 1. B isə, baxın, burada nə durub? Mənfi 2. Deməli, B də mənfi 2-dir. İndi B bəndinə baxıram. B bəndində uşaqlar, baxın, x kvadratı verilibdir. Xətti funksiyada nə olmalıdır? X olmalıdır. Deməli, bu xətti funksiya deyil. Bunu yazmıram. C bəndinə baxırıq. Baxın, C bəndi xətti funksiyadır. Y bərabərdir. X böl 4. Bu uşaqlar, baxın, sizi çaşdıra bilər bu yazılış. Bu elə, bax, 4-də 1 x. Elə bil ki, bu yazılışdır da. Sadəcə 1-i x-a vurub, x-i surətdə yazıbdır. Burada indi k neçədir? X-in qarşısında nə durur? 4-də 1. Deməli, k 4-də 1-dir. Bəs B neçədir uşaqlar? Baxın, B-nin yerində burada plus B olmalıdır. Amma heç nə yoxdur. Deməli, burada B 0-dır ki, axı 0-dan toplamağın mənası yoxdur. Nəyisə 0-dan toplasaq, yenə həmin ədədini öz eləyəcək. Ona görə də heç bir şey durmadığına görə B burada 0-dır. Deməli, Ç bəndinə baxırıq. Ç bəndində nə verilib? Y bərabərdir, 10 verilib. Y bərabərdir 10. Uşaqlar, bu da xətti funksiyadır. Burada da nə yoxdur? Baxın, x yoxdur da. Deməli, burada k 0-dır ki, 0-ı x-ə vurublar, 0 eləyib və onu yazmayıblar. K deməli 0-dır. Bəs B neçədir? B də burada dayanan elə özüdür, 10-dur. B də olur 10. Sonra D bəndi uşaqlar xətti funksiya deyil. Görsünüz, x-ı məxrəcdə yazıb. X məxrəcdə yazmamalıdır. X qarşıda olmalıdır. Yəni, KX. K-nı X-lə vurmalıdır. Burada isə bölübdür. Yəni, X məxrəcdədir. Deməli, bu xətti funksiya deyil. E bəndini yazıram. E bəndində isə Y bərabərdir. Mənfi X böl 3 üstə gəl 8 verilibdir. Bu da bayaqki yazılış kimi. Mənfi X böl 3 elə mənfi 3-də 1 X deməkdir. Bu yazılış yəni sizi çaşdırmasın. Burada K nədir? X-in qarşısında nədir o? Mənfi 3-də 1. K deməli mənfi 3-də 1-dir. B isə 8-dir. Sonunda duran 8-dir. Belə. Baxaq indi ikinci çalışmaya. İkinci tapşırıqda deyir ki, cədvəldə verilmiş koordinatlara uyğun nöqtələri düzbucaqlı koordinat sistemində qeyd edərək ardıcıq birləşdirin. Alınan qrafik hansı fiqurdur? Bu qrafiklərə uyğun funksiyaları düsturla necə vermək olar? K-nın qiymətini müəyyən edin. Deməli, uşaqlar, gəlin bir dənə düzbucaqlı koordinat sistemi çəkim, sonra bunun üzərində izah edək. Bu şəkildə düzbucaqlı koordinat sistemimizi çəkdik. İndi birinci cədvələ baxıram. X mənfi 2 olduqda Y 5-dir. X-ın mənfi 2 nöqtəsini qeyd edirəm. Baxın, X-ın mənfi 2 nöqtəsi budur. Saysaz görərsiniz də mənfi 2-dir. Y 5-dir. 1, 2, 3, 4, 5. 5 buradadır deməli. Y-ın 5. Aha. İndi X mənfi 2 olanda Y 5. Deməli bu nöqtə. Bunların kəsişmə nöqtəsini qeyd edirəm. Sonra x 0 olanda y 5-dir. Uşaqlar, x 0-dırsa, deməli bu ordinat ox üzərində yerləşir və 5 nöqtəsi bu şəkildə. Sonra daha sonra x 2 olanda y 5-dir. X-in 2 qiymətində y yenə 5 olub. Buradadır deməli bu da. Sonra x-in 3 qiymətində y 5 olub. X-in 3 qiyməti buradadır, y-in də 5-i.
Deməli, bunların kəşmə nöqtəsini bu şəkildə qeyd edirəm. Sonra x-in 4 qiymətində y yenə 5 olur. X-in 4 qiymətində y yenə 5-dir. Kəşmə nöqtəsini qeyd edirəm. X-in 7 qiymətində 5, 6, 7 qiymətində y yenə 5 olur. Bunu da qeyd edirəm kəşmə nöqtəsini. İndi nöqtələri qeyd elədik. Deyir ki, alınan bu nöqtələri ardıcıl birləşdirin. Aha, birləşdirək. Baxın, nöqtələri ardıcıl birləşdirdik. Hansı fiquru aldınız? Uşaqlar, hansı fiquru aldıq burada? Düz xətt aldıq. Bu qrafika uyğun gələn funksiyaları düsturla necə vermək olar? Uşaqlar, baxın, ordinat oxundan keçən və absis oxuna paralel olan düz xətt. Biz bunun düsturunu necə vermişdik? Y bərabərdir B şəklində vermişdik. Demişdik ki, mövzu izahında, gəlin göstərim harada. Baxın uşaqlar, baxın görüm haradaydı. Aha, burada Y bərabərdir B düz xətti, 0 B nöqtəsindən keçən və o X oxuna paralel olan düz xətti. Görürsünüz, bizdə də görürsünüz, ordinat oxundan keçən və o X oxuna. O X oxu budur uşaqlar. Yəni, absis oxu. Absis oxuna paralel olan düz xətt. Y bərabərdir B. Bəs hansı nöqtədən keçdi? Burada B-nin qiyməti neçədir? Baxın, hamısı hansı nöqtədən keçdi? 5 nöqtəsindən. Deməli, bizim funksiyamızın düsturu Y bərabərdir 5-dir. Və burada K-nın qiymətini müəyyən edin. K burada neçədir uşaqlar? K təbii ki, 0-dır. K harda olur? Düsturumuza görə x-in qarşısında olur. Bizim düsturda x yoxdur. Görürsünüz, ancaq b-nin qiyməti var. X olmadığına görə deməli burada k 0-dır ki, 0 x-ə vurublar, x yoxa çıxıb və bir dənə b qalıb. Deməli k-nın da qiymətini müəyyən elədik ki, k 0-a bərabərdir. Bax bu şəkildə göstərdik. Sonra uşaqlar baxaq ikinci cədvələ. Bunu siləyək, sonra ikinci cədvələ baxaq. İkinci olaraq bu cədvələ baxıram. Deməli, burada nə verib? X-i mənfi 2, Y-i 0. İndi baxın, Y 0-dırsa, Y-lər görsün, hamısı 0-dır. Deməli, bu, absis oxu üzərində yerləşən nöqtələr olacaq. X-in mənfi 2 nöqtəsini qeyd edirəm. Bax, X-in mənfi 2 nöqtəsi. Və onun Y-i 0-dır deyə elə absis oxu üzərində yerləşir. Mənfi 2 haradadırsa, orada da yerləşir. Bax, mənfi 2. Sonra x-in 0, y-in 0, x-in də 0, y-in də 0 olduğu nöqtə uşaqlar koordinat başlanğıcıdır. Bax burada. Sonra x-in 2, y-in 0. Baxın x-in 2, y-in 0. Deməli bu nöqtədir. Sonra x-in 3, y-in 0. 3 nöqtəsi buradadır. X-in 3, y-in 0. X-in 4, y-in 0. Bu da bu nöqtədir. Görsünüz burada yerləşən nöqtədir. 4-ün üzərində. Və x-in 7, 5, 6, 7. X 7, Y 0. Bu da burada yerləşir. İndi bu nöqtələri ardıcıl birləşdirirəm. Bu nöqtələri ardıcıl birləşdirdim və absis oxu ilə üst-üstə düşən bir nöqtə alındı. Burada isə uşaqlar, indi yenə də alınan fiqurumuz düz xətt oldu. Qrafika uyğun gələn funksiyanı hansı düsturla verə bilərik? İndi bu suala cavab verək. Bunu hansı düsturla verə bilərik uşaqlar? Təbii ki, bunu biz Y bərabərdir 0 düsturu ilə verməliyik. Nəyə görə? Çünki biz demişdik ki, absis oxuna paralel olan və ordinat oxundan keçən bizim funksiyalarımız Y bərabərdir B düsturu ilə idi. B düsturu ilə olanda burada birinci cədvəldə də gördük. Məsələn, buradan keçirdi, Y bərabərdir 3 olurdu. Buradan keçirdi, Y bərabərdir, tutaq ki, mənfi 4 olurdu. İndi isə bunlardan keçmir, absis oxunun üstündən keçir. Yəni, absis oxunun üst-üstə düşür. Və üst-üstə düşdüyünə görə burada Y nədir? 0-dır. Burada necə ki, 2-dir, Y-in qiyməti 1, 2. Burada necə ki, 4-dür. Burada da 0-dır da, bura bilirik ki, absis oxu üzərində y 0 olur. Deməli, bizim buradakı funksiyamızın düsturu y bərabərdir 0-dır. Yəni, x-in istənilən qiymətində funksiyamız 0 qiymətini alacaq. Baxaq 3-cü cədvələ. 3-cü olaraq uşaqlar, deməli, bu cədvələ baxıram.
X 0'dır, Y mənfi 3'dür. Baxaq görək haradadır. X 0, Y. İndi X 0 olub, Y tutaq ki, hər hansı bir qiymət alırsa, bu ordinat oxu üzərində yerləşir. X'ın 0, Y'ın mənfi 3 qiyməti. Y'ın mənfi 3 nöqtəsini tapıram və həmin nöqtəni də qeyd edirəm. Çünki X 0'dır, ordinat oxu üzərində yerləşəcək. Sonra, X 0, Y mənfi 2. Mənfi 2 də buradadır uşaqlar. Mənfi 3'dən yuxarıda, bu da mənfi 2. Sonra, X 0, Y mənfi 1. Bu da mənfi 1'dir. Yenə də bu nöqtənin özünü götürürük. Mənfi 1 nöqtəsi. Sonra, X 0, Y 0. X də 0, Y də 0 isə koordinat başlanğıcıdır. Bax bu nöqtə. Elə koordinatın başlanğıcı. Sonra, X 0, Y 3. Y'in 3 qiyməti buradadır. Deməli, X 0, Y 3 elə bu nöqtənin özüdür. Sonra, X 0... Y 5. 5 nöqtəsi də buradadır. Deməli, nöqtəmiz elə bu nöqtənin özüdür. İndi bu nöqtələri ardıcıl birləşdirirəm və yenə də hansı deməli fiquru almış oldum? Düz xətt almış oldum. Bəs bu düz xəttin düsturu necə olacaq? Bizim funksiyamız necə olacaq uşaqlar? Görürsünüz? Biz demişik ki, absis oxundan keçən və ordinat oxuna paralel olan funksiyaların düsturu x bərabərdir a şəklində olur. Bu isə ordinat oxu ilə üst-üstə düşüb. Ordinat oxu ilə üst-üstə düşəndə x-in qiyməti neçə olur? 0 olur. Deməli, bu funksiyanın da düsturu x bərabərdir 0-dır. İndi baxaq 4-cü cədvələ. Növbəti 4-cü cədvəli quraq. Deməli, x mənfi 2 olanda y də mənfi 2-dir. X-in mənfi 2 qiyməti buradadır. Y-in də mənfi 2 qiyməti buradadır. İndi bunların kəsişmə nöqtəsini götürürəm. Biraz yuxarı. Deməli, bu şəkildə kəsişmə nöqtəsini götürdüm. Mənfi 2, mənfi 2. Sonra, X mənfi 2 olanda Y 0. Y 0-dırsa, deməli, absis oxu üzərində yerləşir. Elə mənfi 2-nin özü. Bax, bura. X mənfi 2 olanda Y 2-dir. Y-in 2 qiyməti buradadır. Mənfi 2, 2. Kəsişmə nöqtəsini götürürəm. Deməli, kəsişmə nöqtəsi gəlir, düşür elə 2-nin üzərinə. Sonra, X mənfi 2, Y 3. Y-in 3 qiyməti buradadır. X-in mənfi 2. Kəsişmə nöqtəsi. Mənfi 2, 3 götürdük. X mənfi 2, Y 4. Y-in 4 qiyməti buradadır. Mənfi 2 ilə 4-ün kəsişmə nöqtəsini yenə götürdük. X mənfi 2, Y 7. 4, 5, 6, 7. Və 7 ilə də mənfi 2-nin kəsişmə nöqtəsini götürürük bu şəkildə. Və nə edirik? Bu nöqtələri ardıcıl birləşdiririk. Hansı fiquru aldıq uşaqlar? Yenə də düz xətti aldıq. Bəs bu düz xəttin düsturu necədir? Baxın, ordinat oxuna paralel düz xəttdirsə, bunların düsturu x bərabərdir a-dır. Bayaq da dediyimiz kimi. Burada a-nın qiyməti neçədir? Hansı nöqtədən keçir? X-in hansı nöqtəsindən keçir? Mənfi 2 nöqtəsindən. Deməli, bu funksiyanın düsturu x bərabərdir, mənfi 2-dir. Baxaq, üçüncü çalışmaya. Üçüncü çalışmada, deməli, A bəndini oxuyuram. Deyir, düzbucaqlı koordinat sistemində absisi 6 olan nöqtələr hansı fiqur əmələ gətirir? Bu halda alınmış düz xətti hansı düsturla vermək olar? Deməli, uşaqlar, düzbucaqlı koordinat sistemində absisi 6 olan nöqtələr düz xətti əmələ gətirir. Yəni, 6 nöqtəsindən keçən düz xətti olur. Y-in istənilən qiymətində x 6 olur. Gəlin, bunun qrafikini quraq. 1, 2, 3, 4, 5, 6. 6 nöqtəsi buradadır. Deməli, bu 6 nöqtəsindən keçən düz xəttdir. Onda bu funksiyanın düsturu necə olacaq? X bərabərdir 6 şəklində olacaq. Nə deyir? Bu halda hansı düz xəttlə, düsturla vermək olar yazdıq. Sonra indi B bəndini oxuyuram. B bəndində nə deyir? Y bərabərdir mənfi 3 sabit funksiyasının. Qrafikinə aid olan nöqtələr hansı fiqur əmələ gətirir? Bu da uşaqlar düz xətt əmələ gətirir. Bəs necə düz xətt olur? Ordinatı mənfi 3 nöqtəsində, yəni bütün x-in bütün qiymətlərində y mənfi 3 olur. Yəni mənfi 3-dən keçən və absis oxuna paralel olan düz xətt. Y-in mənfi 3 nöqtəsi buradadır. Mənfi 3. Deməli, bu nöqtədən keçən və absis oxuna paralel olan düz xətt. Bax, bu da B bəndinin qrafikidir. C bəndini oxuyuram.
C bəndində isə deyir ki, bir neçə sabit funksiya yazın və onların qrafikini qurun. Bu qrafiklərin OX və OY oxları ilə qarşılıqlı vəziyyətini müəyyən edin. Deməli, gəlin bir dənə OX oxuna paralel olan, bir dənə OY oxuna paralel olan qrafik quraq. Bunun düsturunu yazaq. Tutaq ki, məsələn, Y bərabərdir 5 düz xətti. Uşaqlar, bu OX oxuna paralel olan və 5 nöqtəsindən keçən düz xətt olacaq. Y-in 5 nöqtəsini götürürəm. 1, 2, 3, 4, 5. Bax, budur. Y-in 5 nöqtəsindən keçən və OX oxuna paralel. Görürsünüz, OX oxuna paralel. Burada yaranan düz xətti. Hamısını bir koordinat sistem üzərində göstərirəm ki, fərqləri görəsiniz yəni. Bir dənə də gəlin, OY oxuna paralel olan düz xətti çəkək. Bunun da OY oxuna paralel olmaq üçün X bərabərdir. Məsələn, mənfi 4. Bu da mənfi 4 nöqtəsindən keçən x-in 1, 2, 3, 4. Mənfi 4 uşaqlar buradadır. Mənfi 4 nöqtəsindən keçən və OY oxuna paralel olan düz xətt olur. Bax, bu da 2 dənə funksiya göstərdi ki, biri OX oxuna, bax, bu OX oxuna paraleldir. Bu isə OY oxuna paralel olan düz xəttdir. Belə, baxaq indi 4-cü çalışmaya. 4-cü tapşırıqda deyir ki, düsturla verilmiş funksiyalara uyğun qiymətlər cədvəli tərtib edin və qrafiki qurun. Bu funksiyaların qrafiki hansı fiqurdur? Xətti funksiyanın qrafikini qurmaq üçün ən azı neçə nöqtənin koordinatını bilmək kifayətdir, nə üçün? Deməli, A bəndində funksiyamız 2x çıxılsın 1 verilibdir və bunun üçün qiymətlər cədvəli tərtib edirəm, yəni x və y-in aldığı qiymətlər. Uşaqlar, deməli, funksiyanın qrafikini qurmaq üçün neçə dənə qiymətini bilmək bəs edər? Ən azı 2 dənə qiymətini bilmək uşaqlar bəs edir. Nə üçün? Çünki biz bilirik ki, 2 nöqtədən, verilmiş 2 nöqtədən bir və yalnız bir düz xətt keçirmək mümkündür. Və 2 nöqtəni biliriksə, həmin düz xətti keçirdikdə biz bizə verilən funksiyanın qrafikini qurmuş olacaq. İndi deməli, x-a bir dənə qiymət verək, məsələn, 4. Bir dənə də qiymət verək, məsələn, tutaq ki, mənfi 2. Bu nöqtələri verək və indi nöqtələrdə y-i təyin edək. Birinci mənfi 2-ni yazaq, mənfi 2, bu da da 4. Mənfi 2-ni qoyanda, 2-ni mənfi 2-yə vuranda mənfi 4 edir. Mənfi 4-dən də 1-i çıxıram, bax necə qoyuram. X-in mənfi 2 qiyməti. 2 vurulsun, mənfi 2, çıxılsın 1. 2-ni mənfi 2-yə vuranda mənfi 4 eləyir. Mənfi 4-dən də 1-i çıxanda mənfi 5 elədir. Deməli, x mənfi 2 olanda y mənfi 5-dir. Və x-in 4 qiymətini qoyuram. 2 vurulsun, 4 çıxılsın, 1. 2-in 4-də vururam, 8. 1-i çıxıram, 7. Deməli, x 4 olanda y 7-dir. 2 dənə nöqtəni bildim. İndi qrafikini qururam. X mənfi 2 olanda y deməli mənfi 5 oldu. X-in mənfi 2 nöqtəsi buradadır. Y-in mənfi 5 nöqtəsi. 5, mənfi 5, bu da mənfi 2. Bunların kəsişmə nöqtəsini qeyd edirəm. Sonra, x 4 olanda y 7 oldu. Bunu da quraq. X 4 nöqtəsi buradadır. Y-in 7 nöqtəsi buradadır. 4 ilə 7-nin indi kəsişmə nöqtəsini qeyd edirəm. Və bu 2 nöqtəni düz xətlə birləşdirirəm. Gördüyünüz kimi, 2 nöqtəni bilməklə biz bu funksiyanın qrafikini rahatlıqla qurmağı bacardıq. Baxaq indi B bəndinə. B bəndində isə funksiyamız verilib, Y bərabərdir, mənfi 2X üstə gəl 1. Yenə də X-a və Y-ə qiymətlər verək. X-a qiymətlər verək, Y-ə tapaq. X, Y. X-a tutaq ki, verək mənfi 1, mənfi 1 olanda x. Onda y necə olur? Y bərabərdir, mənfi 2 vurulsun, mənfi 1, üstə gəl 1. Mənfi 2-ni mənfi 1-ə vuranda 2 eləyir, üstünə 1 gəlirəm 3. Deməli, y oldu 3. X-a da tutaq ki, versək 3, onda y necə olur? Mənfi 3 vurulsun 3, daha doğrusu mənfi 2. Mənfi 2 vurulsun 3, üstə gəl 1. Mənfi 2-ni 3-ə vuranda mənfi 6, üstünə 1 gələndə mənfi 5. İndi, x mənfi 1 olanda y 3. Qeyd edək nöqtəni. X-in mənfi 1 nöqtəsi buradadır. Y-in 3 nöqtəsi buradadır.
Bu ikisinin kəsişmə nöqtəsini qeyd edirəm. Olur mənfi 1, 3 nöqtəsi. Bir də x 3 olanda y mənfi 5 oldu. X'in 3 qiyməti 1, 2, 3. X'in 3 qiyməti y'in deməli mənfi 5 qiyməti 1, 2, 3, 4, 5. Bu da olur mənfi 5. İndi bunların kəsişmə nöqtəsini qeyd edirəm və bu iki nöqtəni bu şəkildə birləşdirirəm. Deməli, gördüyünüz kimi yenə də funksiyada x'a 2 dənə qiymət verməklə qrafiki qura bildik. Deməli, 2 qiymət həqiqətən də kifayət edir funksiyanın qrafikini qurmaq üçün. Baxaq C bəndinə. C bəndində funksiyamız verilib y bərabərdir 3x çıxılsın 4. X-a qiymətlər verək, yenə də 2 dənə qiymət verək. X, y. X-a tutaq ki, verək 0. X-a 0 versək, x-ın 0 qiymətində y onda olur. 3-ü 0-a vurub çıxıram 4-ü. 3-ü 0-a vuranda 0, 4-ü də çıxanda mənfi 4. Deməli, y olur mənfi 4. Sonra x-a məsələn verək tutaq ki, 2. X-a 2 verəndə x-ın 2 qiymətində 3 vurulsun 2, çıxılsın 4. 3-ü 2-yə vuranda 6, 4-ü çıxanda 2. Deməli, y olur 2. İndi gəlin bu nöqtələri qeyd edək. X-ın 0 qiymətində y mənfi 4-dür. Deməli, y oxu üzərində mənfi 4-ü qeyd edirəm və buradan keçəcək deməli qrafikimiz. X 2 olanda y 2-dir. X-ın 2 qiymətini və y-in 2 qiymətini qeyd edirəm və bunların kəsişmə nöqtəsini işarələyirəm. Daha sonra bu 2 nöqtədən keçən düz xətti çəkirəm. Deməli, funksiyamızın qrafiki olacaq bu şəkildə. Baxaq indi C bəndinə. C bəndində isə funksiyamız verilib. Y bərabərdir 0,5x çıxılsın 2. Yenə də x-a və y-ə qiymətlər verək cədvəl quraraq. X, y. Deməli, x-a verək tutaq ki, əvvəlcə mənfi 2. X mənfi 2 olanda x-in mənfi 2 qiymətində 0,5-i vururam mənfi 2-yə, çıxıram 2-ni. 0,5-i mənfi 2-yə vuranda mənfi 1 eləyir. Mənfi 1-dən mənfi 2-ni çıxanda elədi 3. Mənfi 3. Deməli, y oldu mənfi 3. Sonra x-a verək tutaq ki, 4. X-in 4 qiymətində olacaq 0,5 vurulsun 4, çıxılsın 2. 0,5-i 4-ə vuranda 2 eləyir. 2-dən 2-ni çıxanda 0. Deməli, y oldu 0. İndi bu nöqtələri qeyd edək. X mənfi 2 olanda y mənfi 3-dür. X-in mənfi 2 nöqtəsi buradadır. Y-in mənfi 3 nöqtəsi buradadır. Bu nöqtələrin kəsişmə nöqtəsini qeyd edirəm. Daha sonra x 4 olanda y 0-dır. X-in 4 nöqtəsi buradadır. Y-in 0 nöqtəsi olduğuna görə deməli elə bu 4 nöqtəsinin özünün üzərinə düşür. Və bu nöqtələrdən keçən qrafiki qururam bu şəkildə. Bu da olur bizim funksiyanın qrafiki. Baxaq D bəndinə. D bəndində funksiyamız verilib. Y bərabərdir. 4-də 1 x çıxılsın 3. Yenə də x-a qiymətlər verək, y-i təyin edək. X, y. X-a verək, məsələn, 4. 1 verək, mənfi 4. Bir də verək, tutaq ki, 8. X mənfi 4 olanda 4-də 1-i vururam, mənfi 4-də çıxıram 3-ü. 4-dən ixtisar gedir, burada mənfi 1 qalır. Mənfi 1-dən 3-ü çıxanda mənfi 4 elədi. 8 qiymətini verdikdə isə 4-də 1-i vururam 8-ə, çıxıram 3-ü. 4-dən 8 ixtisar gedir, burada 1 qalır, burada 2. 2-dən də 3-ü çıxanda mənfi 1. Deməli, x mənfi 4 olanda y də oldu mənfi 4. X 8 olanda y oldu mənfi 1. Gəlin, indi qrafikimizi quraq. X-in mənfi 4 qiyməti, deməli, mənfi 4 buradadır. X-in mənfi 4 qiyməti, y-in də onda olur mənfi 4 qiyməti. X mənfi 4 olanda y də mənfi 4 olur. Və bunların kəsişmə nöqtəsini burada qeyd edirəm. Sonra,
Baxıram, deməli, x-ın 8 qiymətində y mənfi 1-dir. X-ın 8 qiyməti 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 qiyməti buradadır. X-ın 8 qiymətində y oldu mənfi 1. Y-ın da mənfi 1 qiyməti buradadır. Və bunların kəşmə nöqtəsini burada qeyd edirəm. Və bu nöqtələrdən keçən düz xətti çəkirəm. Bu şəkildə. İndi tam dəqiq çəkə bilmədik. Tam xətt keçinə çəkəndə daha tam olur da. Bu nöqtələrin ikisindən keçən, deməli, düz xətti bu şəkildə çəkdik. Və bu da oldu bizim funksiyanın qrafiki. Baxaq indi E bəndinə. E bəndində isə Y bərabərdir 2-də 1 X üstə gəl 3 verilibdir. Deməli, yenə də X-a və Y-ə qiymətlər verək. X, Y. Deməli, X-a tutaq ki, verək mənfi 4. X mənfi 4 olanda Y-in qiymətini təyin edək. Üstə gəl 3. 2 ilə 4 ixtisar gedir. Burada 1 qalır. Burada 2. Mənfi 2-nin üstünün üstü gələndə 1. Deməli, Y oldu 1. X-a indi verək, məsələn, tutaq ki, 6. Y 6 bərabərdir. 2-də 1 vurulsun 6, üstə gəl 3. 2 ilə 6 ixtisar gedir. Burada 3 qalır, burada 1. 3-ün üstünə 3 gələndə elədi 6. Deməli, X 6 olanda Y də 6 olur. İndi bunu qrafik üzərində göstərək. Mənfi 4, 1. X mənfi 4 olanda Y oldu 1. Y oldu 1. Bunların kəşmə nöqtəsini burada qeyd edirəm, göstərirəm. Daha sonra X 6 olanda Y də 6-dır. Qeyd edək. 3, 6. X-in 6 qiyməti Y də olur 6. Bunların da ikisinin kəşmə nöqtəsini burada göstərirəm və bu iki nöqtəni düz xətt vasitəsi ilə birləşdirirəm. Və bu da olur bizim funksiyanın qrafiki. Belə uşaqlar, baxaq indi 5-ci çalışmaya. Deməli uşaqlar, 5-ci çalışmanı oxuyuram. Deyir ki, İnayət və Uğur Y bərabərdir 2X üstə gəl 3. X yazılır, yəni dəyişənimiz X deyil. 2X üstə gəl 3. Düsturu ilə verilmiş funksiyanın qrafikini qurdular. Uğurun çəkdiyi düzbucaqlı koordinat sistemində absis və ordinat oxları üzərində seçilmiş vahid parça 1-dir ama İnayətin çəkdiyi koordinat sistemində isə absis və ordinat oxları üzərində seçilmiş vahid parça 2 dama idi. Deməli, uşaqlar, mən bunu çəkmişəm. Deməli, bu əvvəlki idi, elə bayaqdan işlədiyimiz koordinat sistemidir. Bu, uğurun çəkdiyi koordinat sistemidir. Bu isə İnayətin çəkdiyi o koordinat sistemidir. Fərq nədir? Burada, baxın, hər bir dama bir vahid olaraq götürülübdür. Deməli, hər bir vahid parça bir dama olaraq götürülüb. Burada isə iki dama olaraq. Görürsünüz, iki dama olaraq vahid parçamız götürülübdür. Bu şəkildə. İndi baxaq. Nədir? Onların qurduqları qrafik nə ilə fərqlənir? Parta yoldaşınızla birlikdə siz də qrafikləri onlar kimi quraraq aşağıdakıları təyin edin. Aldığınız nəticələri müzakirə edin. Uşaqlar, burada elə də bir fərq olmur da. Yəni, İkisinin də qurduğu qrafik olacaq düz xətt. Yəni, olduğu, ikisinin də qurduğu figur düz xətt olacaq. Lakin, uğurun qurduğu düz xətt koordinat başlanğıcına daha yaxın olur. İnayətin qurduğu daha uzaq. Yəni, məsafə məsələsi olur. Yəni, amma ikisinin də qurduğu figur düz xətt olacaq. Yəni, düzgün hesab olunacaq. Baxaq. A bəndinə və burada verilmiş X-in qiymətlərini təyin edərək qrafiklərini quraq. Y 0, yəni X-a 0 verirəm. 2 vurulsun 0, üstə gəl 3. Olacaq nə? 3. Deməli, X-in 0 qiymətində Y 3-dür. Daha sonra X-a 1 verib Y-i tapıram. 2 vurulsun 1, üstə gəl 3 bərabərdir. 2-ni 1-ə vuranda 2, üstünə 3 gələndə 5. Deməli, X 1 olanda Y 5 olub. Və Y mənfi 3 qiyməti qoyuram. 2 vurulsun mənfi 3, üstə gəl 3. 2-ni mənfi 3-ə vuranda mənfi 6, üstünə 3 gələndə mənfi 3. Deməli, X mənfi 3 olanda Y də mənfi 3 olur. İndi gəlin bu nöqtələri hər iki koordinat sistemində quraq.
Deməli, birinci, x 0 olanda y 3 olub. X'in 0 qiyməti o deməkdir ki, ordinat oxu üzərində yerləşəcək nöqtəmiz. X 0 olanda y 3 olub. Y'in 3 nöqtəsi budur. Deməli, nöqtəmiz buradadır. Daha sonra, x 1 olanda y 5 olub. X'in 1 qiyməti ilə y'in 5 qiyməti. Y'in 5 qiyməti buradadır. X'in 1 qiyməti buradadır. Bunların kəsişmə nöqtəsini bu şəkildə qeyd edirəm. Daha sonra x mənfi 3 olanda y də mənfi 3-dür. Bu nöqtəni qeyd edək. X-in mənfi 3 qiyməti buradadır. Y-in mənfi 3 qiyməti buradadır. Və bu nöqtələrin kəsişmə nöqtəsini qeyd edirəm. Bu şəkildə. İndi bu nöqtələri ardıcıl birləşdirirəm. Düz xətt vasitəsilə birləşdirdim. Daha dəqiq çəkək. Aha, belə. İndi qrafikimiz bu. İndi bu qrafiki İki damı olarak, bax bunun üzərində göstərək. Deməli, x 0 olanda y 3 oldu. Y'in 3 qiyməti buradadır. Sonra, x, deməli, baxaq neçə idi. 1 olanda y 5 oldu. X'in 1 qiyməti buradadır. Y'in 5 qiyməti buradadır. Və bunların kəsişmə nöqtəsini burada götürürəm. Daha sonra, x mənfi 3 olanda y də mənfi 3 oldu. X'in mənfi 3 qiyməti buradadır. Y'in mənfi 3 qiyməti buradadır. Və bu nöqtələri deməli bu şəkildə kəşmə nöqtəsini birləşdirirəm bu nöqtə. İndi bu 3 dənə nöqtəni ardıcıl olaraq birləşdirirəm və qrafikimizi bu şəkildə qurmuş olduq. Baxın uşaqlar, elə bir fərq yoxdur. İkisinin də qurduğu düz xətt oldu. Sadəcə biri koordinat başlanğıcına yaxındır, biri biraz uzaqdır. Yəni yerləşmə məsafəsinə görə fərqlənirlər. Sonra burada nə deyir? B bəndini oxuyuram. Deyir, x-in hansı qiymətlərində y-x 1 olar, y-4. Aha. İndi bunları təyin etməliyik. Buranı silək. Buranı silək, B bəndini yazaq. B bəndində deməli funksiyamızı yazaq. Funksiyamız 2x üstə gəl 3-dür. Deməli, x-in hansı qiymətində y-x bərabərdir 1 olar. Deməli, neyin edirik? Funksiyamızı 1-ə bərabər edirik. Funksiyanın qiyməti 1-dir, də? 2x üstə gəl 3-ü bərabər edirəm 1-ə. Buradan 2x bərabərdir 1 çıxılsın 3. 2x bərabərdir 1-dən 3 çıxanda mənfi 2 eləyir. X də bərabərdir mənfi 2-ni 2-yə bölürəm, mənfi 1. Deməli, x-in mənfi 1 qiymətində bu funksiyanın qiyməti 1-ə bərabərdir. X'in mənfi 1 qiymətində. Sonra funksiyanın qiyməti 4 olar. Y-x bərabərdir 4 olar. Burada x'in qiymətini təyin edək. Yenə də 2x üstə gəl 3-ü bərabər edirəm 4-də. Funksiyamızın qiyməti çünki 4-dür. 2x bərabərdir 4-dən çıxıram 3-ü. 2x bərabərdir 4-dən 3-ü çıxanda 1 eləyir. X də nəyə bərabərdir? 1-i 2-yə bölürəm 2-də 1. Yəni 0,5. Deməli, x-in 2-də 1 qiymətində bu funksiyanın qiyməti 4-ə bərabərdir. Baxaq indi 3-cüyə. 3-cüdə isə funksiyanın qiyməti 0-a bərabər olar deyir. Funksiyamızı bərabərləşdiririk 0-a. Buradan 2x bərabərdir. 0-dan 3-ü çıxanda mənfi 3 eləyir. X də bərabərdir. Mənfi 3 2-yə böləndə mənfi 1,5. Deməli, x-in mənfi 1,5 qiymətində bu funksiyanın qiyməti 0-a bərabərdir. Burada isə mənfi 1 olar deyir. Yenə də 2x üstə gəl 3-ə bərabər edirəm mənfi 1-ə. Buradan 2x bərabərdir. Mənfi 1 çıxılsın 3. 3-ü keçirdim, mütəhif elədi. Mənfi 4. X də bərabərdir. Mənfi 4-ü 2-yə bölürəm. Eləyir mənfi 2. Deməli, x-in mənfi 2 qiymətində bu funksiyanın qiyməti mənfi 1-ə bərabər olar. İndi C bəndini oxuyuram. Buranı da silək. C bəndini oxuyaq görək. C bəndində nə deyir? C bəndində isə deyir ki, uşaqlar, deyir ki, y-x funksiyası OX oxunu hansı nöqtədə kəsir? Bəs OY oxunu hansı nöqtədə kəsir? Uşaqlar, funksiyamızı yazıram. 2x üstə gəl 3-dür. İndi, funksiya, bunları qrafik quranda da təkrar edirəm hər dəfə. Deyirəm ki, funksiya OX oxunu kəsəndə bu funksiyanın y-i 0 olur. OY oxunu kəsirsə, x-i 0 olur. Bax, yazıram. OY oxunu kəsirsə, OY oxunu kəsirsə,
Deməli burada x 0'dır. O x oxunu kəsirsə burada isə y 0 olur. İndi o y oxunu kəsdiyi nöqtəni tapmaq üçün x'i 0'a bərabər edirəm. X 0'dırsa bax bu nöqtəni tapıram. 2 vurulsun 0 üstə gəl 3. Bu elədi 3. Deməli o y oxunu 3 nöqtəsində kəsir. O x oxunu kəsdiyi nöqtəni tapmaq üçün isə y'i 0'a bərabər edirəm. Bunun rəngini dəyişək. Y'i 0'a bərabər edirəm və x'in qiymətini tapıram. 2x üstə gəl 3'ü bərabər edirəm 0'a. 2x bərabərdir mənfi 3'ə. X də bərabərdir mənfi 3 2'ye bölündür mənfi 1 tamında 5'ə. Deməli, o x oxunu da kəsdiyi nöqtə olur mənfi 1 tamında 5 0. Yəni, mənfi 1 tam onda 5 nöqtəsində kəsir. Bu, o x oxunu kəsdiyi nöqtədir. Bu isə o y oxunu kəsdiyi nöqtədir. Belə uşaqlar, səhifə 161-də olan çalışmaları bu şəkildə yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.